Bu həftə Bakı, Azərbaycan, Türkiyə, Qazaxıstan Xarici İşlər və Nəqliyyata Məsul Nazirlərinin üçtərəfli görüşünə ev sahibliyi etdi. Regionda davam edən qeyri-müəyyənlik, eləcə də qarşıda duran çağırışlar bu üç Türk dövlətini birgə fəaliyyətə təşviq edir. Rusiya-Ukrayna müharibəsi fonunda beynəlxalq logistika sayəsində məcburi mövqe dəyişikliyi, bunun da nəticəsində yaranan artan yük həcmi, xüsusilə Qazaxıstan və Azərbaycanın daha çevik olmasını labüd edir. Hər üç ölkə arasında mövcud olan yüksək səviyyəli siyasi diyaloq imkanı verir ki, qarşıya qoyulmuş vəzifələr uğurla icra edilsin. Ölkələrimiz arasında həm iki tərəfli formatlarda, həm çox tərəfli formatlarda çox faydalı əməkdaşlıq mövcuddur. Mehriban qonşuluqluq münasibətləri, tərəfdaşlıq, strateji tərəfdaşlıq, qardaşlıq münasibətləri mövcuddur. Lakin ilk dəfə olaraq məhz belə üç tərəfli formatda görüşün keçirilməsi və xüsusi olaraq bu günləri daha çox müzakirə mövzularında həm regional məsələlərə nəzər salınması, onlar ətrafında çox faydalı fikir mübadiləsi və xüsusi olaraq bugünkü müzakirələr kontekstində nəqliyyat və bağlantılar sahəsində fikir mübadiləsinin aparılmasını vacib hesab edirik və çox perspektivli hesab edirik. Yeni bağlantıların açılması bölgemize de olumlu yansıyacaktır. Bu bakımdan Azerbaycan ile Ermenistan arasındaki süreci destekliyoruz. Azerbaycan'ın batı bölgeleriyle Nahçıvan arasında bağlantı sağlayacak Zengezur koridorunu güçlü şekilde destekliyoruz. Ve koridorun bir an önce açılmasını bekliyoruz. Yolun iki tərəfli ticarətin artırılması, strukturun diversifikasiyası və bununla da hər üç ölkənin bazarlarında tələb olunan malların təchizatı nöqteyi nəzərindən irəliləyişə nail olmaq üçün böyük əhəmiyyət var. Pandemiya dövründə olan ləngiməyə baxmayaraq, çox böyük potensialımız var ki, əvvəlki göstəricilərə çataq. Hətta qarşılıqlı əlaqələrimiz nəticəsində daha da irəli gedək. Belə, iyul ayının ilk buraxılışını belə yekunlaşdırırıq. Salamat qalın.